Prezident İlham Əliyev İtaliya Respublikasının Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyinin Dövlət Katibi Azərbaycan Respublikası ilə İtaliya Respublikası arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiyanın həmsədri Manlio Di Stefano nun rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Remembering my very successful trip to your country. I thank you again for your hospitality. The trip left a very positive impression on me. The documents signed during the trip will certainly strengthen our cooperation. I would like to note the signed document regarding the new format of strategic cooperation between our countries. Ölkənizin prezidenti, baş naziri, parlamentin hər iki palatasının sədrləri və Romanın məri ilə keçirdiyim görüşlər çox müsbət olmuşdu. Bir neçə gün öncə siz İtaliyadan olan nümayəndə heyətini qəbul etmisiniz. Bəli, mən İtaliya parlamentinin sədr müavininin başçılığı ilə müxtəlif siyasi qrupları təmsil edən nümayəndə heyətini qəbul etmişəm. Onlar Ağdamda və Gəncədə olublar. Birinin işğal nəticəsində viran qoyulduğu Digərinin isə müharibə vaxtı balistik raket hücumunun nəticəsində çoxsaylı qurban verdiyi bu iki şəhərə səfər etməklə bağlı onların qərarı məni təsirləndirdi. Bizim münasibətlərimizə gəldikdə hesab edirəm ki, bunun gözəl gələcəyi var. Bu günədək biz siyasi, iqtisadi və enerji təhlükəsizliyi sahələrində böyük uğran ayıl olmuşuq. So we will complete the final part of the southern gas corridor. And thus biz cənub qaz dəhlizinin sonuncu hissəsini tezliklə başa çatdıracağıq. Bununla da Azərbaycan və İtaliya gələcək 10 illiklər ərzində enerji sahəsində çox yaxın tərəfdaş olacaqlar. Bu müxtəlif ölkələrdən ibarət geniş bir qrupun birgə səyləri nəticəsində ərsiyə gələn çox əhəmiyyətli nailiyyətdir. Bildiyiniz kimi biz hər il Bakıda Cənub Qaz dəhlizi məshvərət şurasının toplanışını təşkil edirik və İtaliya hər zaman burada yüksək səviyyədə təmsil olunur. Həmin toplanışların sayəsində biz 3500 kilometr uzunluğunda boru kəmərini inşa etməyə müvəffəq olduq. Kəmərin başlanğıcı Bakıda, sonu isə İtaliyadadır. Əlbəttə Biz əməkdaşlığımızı dərinləşdirmək yarışındayıq. Bilirəm ki, sizin səfərinizin gündəliyi olduqca genişdir. Biz ölkələrimiz arasında gözəl siyasi münasibətlərimizdən faydalanaraq iqtisadi əməkdaşlıq və daha çox İtaliya şirkətinin Azərbaycanda fəaliyyətə cəlb edilməsi məsələlərini nəzərdən keçirmək niyyətindəyik. Burayaənənəvi əməkdaşlıq sahələri ilə yanaşı, Azərbaycanın dağıdılmış şəhərlərinin bərpasına dair böyük planlarımız da daxildir. Çünki bizim yeni infrastrukturumuzun yaradılmasına, yeni yolların, dəmir yol xətlərinin, hava limanlarının, məktəb və xəstəxanaların inşasına ehtiyacımız var. New hospitals, new schools because Armenia's destroyed and these videos are now available to the level to ground. Bunun səbəbi ermənlər tərəfindən hər şeyin dağıdılması, yerlə yeşsən edilməsidir. Buna dair kifayət qədər video material var. Onlar vəhşi kimi davranmış və şəhərlərimizi darmadağın etmişdilər. Bu da Azərbaycana qarşı olan təcavüzkar siyasətin bariz nümunəsidir. Biz yenidən qurma işlərilə bağlı ilk addımlar atmışıq. İlk müqavilələr artıq bağlanıb və dediyim kimi biz işğaldan azad olunan ərazilərdə dost ölkələrdən olan şirkətlərlə çalışacağıq. İlk müqavilələr türk şirkətləri ilə bağlanılıb və bu da təbii idi. Çünki Türkiyə qardaş ölkədir. Ümidvaram ki, növbəti müqavilələr italyan şirkətləri ilə imzalanacaq. Bu da təbii idi. Çünki İtaliya Azərbaycanın yaxın dostudur. Ölkələrimiz arasında çoxillik diplomatik münasibətlərin mövcudluğu dövründə və xüsusilə də müharibə zamanı biz sizin mövqeyinizin şahid olduq. Ölkənizin parlament nümayəndələrinin müharibənin başa çatmasından 1 aydan az vaxt keçməmiş Azərbaycana səfəri bizim güclü dostluq münasibətlərimizi nümayiş etdirir. Biz bu həmrəylik və dəstək jestini yüksək qiymətləndiririk. Bir neçə gün əvvəl görüşdüyümüz nümayəndə heyəti Avropa İttifaqı məkanından olan və müharibədən sonra ölkəmizə gələn ilk qonaqlar idi. Əminəm ki, bu dostluq jestinin praktiki təzahürü olacaq. Çünki bu gün biz təkcə enerji sektoru deyil, həmçinin qeyri enerji sektoru haqqında danışırıq. Azad edilmiş torpaqlarda böyük potensial kənd təsərrüfatı, turizm, bərpa olan enerji mənbələri ilə bağlıdır. Artıq söylədiyim kimi, böyük infrastruktur layihələri də olacaq. İndi biz həmin ərazilərin bərpa və yenidən qurma planlarını hazırlayırıq. Əminəm ki, biz çox uğurla işləyəcəyik. And I'm sure that we will work very successfully. Həmçinin bildirmək istərdim ki, İtaliya parlamentarlarının səfəri Azərbaycan cəmiyyətində çox yüksək qiymətləndirildi. Çünki təsəvvür edin, insanlar bütün dəstək əlamətlərini çox böyük diqqətlə izləyirlər. Ona həssaslıqla yanaşırlar. Bir sözlə, bütün cəmiyyət həmin səfəri dəstəyin təzahürü kimi qəbul etdi. Həmçinin insanlar qeyd edir və mən onların rəyi ilə razıyam ki, qonşularınızdan bəziləri parlamentdə Dağlıq Qarabağın tanınması ilə bağlı Müəmmalı qətnamələr qəbul etdirdilər. İtaliyanın millət vəkilləri Azərbaycana hörmət və ehtiramını ifadə etmək, Azərbaycan xalqının əziyyətlərini bölüşdüyünü bildirmək üçün ağdama getdilər. Gəncəyə səfər etdilər. Dağlıq Qarabağın tanınmasına gəldikdə isə hamı bilir ki, hətta Ermənistan həmin qanunsuz strukturu tanımayıb. Buna görə əgər hansısa ölkə Dağlıq Qarabağı tanımaq istəyirsə Onlar öz ölkəsinin daxilində müəyyən addımlar atsınlar. Onlar öz ölkəsində müəyyən ərazini ayıra bilər və Azərbaycanda yox. Öz ölkəsində ikinci Erməni dövlətini yarada bilər. Bir sözlə bu bir daha göstərir ki, ölkələrimiz arasında dostluq və xalqlarımız arasında qarşılıqlı müsbət yanaşma artıq reallığa çevrilib. Biz həmçinin sizin səfərinizi bunun yaxşı əlaməti kimi qiymətləndiririk. I am confident that your visit will have a very positive outcome and we will structure properly the agenda for the next 5-10 years in all fields with the goal of strong cooperation. Once again, welcome to Azerbaijan of strong cooperation you know all the games. So once again welcome to Azerbaijan. Thank you Mr. President. First of all, let me tell you. Sağ olun cənab prezident. Əvvəlcə icazə verin bildirim ki, bu gün burada olmağımdan şərəflisi duyuram. Səfərim cəmi 24 saatlıq olsa da, onu tam şəkildə təşkil etdiyinə görə sizin hökumətə minnətdarlığımı bildirirəm. Dünən mən artıq xarici işlər naziri ilə görüşdüm. Məmnun qaldım və biz bir çox sahələrə aid olan məsələlər ətrafında fikir mübadiləsi apardıq. Bu gün mənim digər nazirlərlə görüşmək imkanım olacaq. Bu aramızda olan əməkdaşlığın real təzahürüdür. İcazə verin əvvəlcə sizə və xalqınıza müharibə qurbanları ilə əlaqədar başsağlamlığımızı verim. Bu həqiqətən şiddətli müharibə idi və biz İtaliyada bunu böyük narazılıqla izlədik we feel this area of the world being so close to us in any Hətta təsəvvür etmək çətindir ki, bu müharibə İtaliyada nə dərəcədə hiss olunurdu. Çünki dünyanın bu bölgəsini istənilən mənada özümüzə çox yaxın hesab edirik. Bir çox çalışdıq ki, hadisələrə hər hansı siyasi rəng qatmayaq. Biz sadəcə ölkəmizə nəyin baş verdiyi ilə əlaqədar həqiqəti söyləməyə çalışdıq. Məmnunam. Siz də siyasi mövqeyimizi müsbət dəyərləndirdiniz və o BMT-nin qətnamələrinə Bir sözlə sənətlərdə yazılanlara əsaslanır. Təbii ki, atəşçəsinin imzalanması bizim hamımıza rahatlıq gətirdi. Hesab edirik ki, bu birinci və ən vacib məsələ idi. Çünki bilirsiniz, qurbanların sayının artmaması hər kəs tərəfindən hər zaman müsbət qarşılanır. Hazırda biz üçtərəfli bəyanatlardakı müddəaların icrasına yardım etməkdə öz imkanlarımızı təmin etməyə hazır olduğumuzu bildiririk hesab edirik ki bundan sonra görəcəyimiz bütün işlər üçün yaxşı başlanğıc nöqtəsidir.